Ağşəhərin qapqara sakinləri bu səfər blokadaya alındı. Patrul az olaraq bir müddət əvvəl Ağşəhərin qara sakinləri adlı xəbər paylaşıb bildirmişdi ki, Ağşəhərdə tikinti aparan şəxslər buranın sakinlərinin gününü qara ediblər. Onların evlərinə gedən yollar bağlanıb, evləri sanki blokadaya alınıb. Ümid etmişdik ki, bir çox məsələlər kimi bu məsələ də ictimaiyyətləşdirildikdən sonra həllini tapar. Ancaq gözlənilənlərin tam əksi oldu. Günü qara olan sakinlərin yolları tam bağlanıb lərinin əhatəsi hasarlanıb, bəzi hissələr qazılıb, ağır texnikaların səsi, toz torpağı, hərəkət zamanı yeri sildəlməsi günlərini qapqara edib. Sahibkar isə sanki məsələnin ictimaiyyətləşdirilməsindən acığa düşüb, vəziyyəti həmin sakinlər üçün daha dözülməz hala çatdırıb. Hə, yeri gəlmişkən, ümid edirik ki, məsələnin ictimaiyyətləşdirilməsindən acığa düşən sahibkar bu dəfə də sakinlərin qapısını qaynaqla bağlatdırıb, evdən çölə çıxmalarına əngəl olmaz. Bilmək olmaz, bəlkə çöldəki tozlu onu da bu insanlarda çox görərlər. Elcan Teymurlu, Günnar Ələmdar qızı, Patrul Az